Cemşit Mərəmov Qarabağ oyunda sonradan meydana daxil olmuşlar. Belə isə görüş başladı və hər iki komandaya uğurlar arzulayırıq. Xəzər Lənkəran klubun futbolçuları topa nəzarət edirlər və ilk hücumu da məhz Xəzər Lənkəran təşkil etməyə çalışır. Tonkara topu Elnur Cəfərov tərəfə götürdü. Tonkara cərimə meydançası ötürməsi. Mahnovski ayağı ilə topu cərimə meydançasına uzaqlaşdırır. Ramazan Abbasov yenidən silə-silə topu qəbul etdi. Uzovan qapıya cərimə, amma top az fərqlə qapının üstündən keçir. 6 futbolçusu var Rəvanın Xəzər Lənkəran cərimə meydançasında. Qapı qarşısına ötürmə başla, qapıya zərbə. Ramazan Abbasov. Əmir Quliyevin qapı qarşısına ötürməsi, amma Rəvan Xəzər Lənkəran maçında hesab açılmayıb. Raid Əmir Quliyev qapı qarşısına ötürmə. Lalayev, Şerif Suman topu uzaqlaşdırmağa çalışır və nəhayət ki, Rəvan futbolçuları topu cərimə meydançasından çıxara bildilər. Elnur Cəfərovdadır. Cəfərov. Qarşısında Şəhid Suman var. Cəfərov mərkəzə doğru getdi. Qapıya zərbəsi. Top qapı tirədir. Növbəti dəfə izləyirik. Müxtəlif rakurslardan həmin epizodun təkrarı sizə təqdim olunur. Topun arxasında Kamran Abdullazadədir. Qapı qarşısına ötürmə və Orxan Məmmədov ilk yarının başa çatdığını bildirir. Oyunu davam etdirə bilmədi və onun əvəzinə meydana Zaman Mirzəzadə daxil oldu. Beləliklə ikinci hissə başladı və Cəfərov sürətlə irəliyir. Elnur Cəfərov cərimə meydançasına daxil olur Cəfərov, amma Şərif Suma ona mane oldu. Buna baxmayaraq Xəzər Lənkəran hücumu davam edir. Tonkara, Cəmşəd Məhərrəmov topu geri qaytardı. Oyunu davam etdirmək lazımdır. Qayda pozulmayıb. Həsən Əliyev. Həsən Əliyevdən gözəl hərəkətlər. Həsən Əliyev qapı qarşısına ötürmə və Orxan Sadalı yumruğu ilə topu cərimə meydançasından uzaqlaşdırdı. Ramazan Abbasov topu ilə keçirir. Rəvan hücumu təhlükəli alma bilər. Tural Qurbətov, amma bu arada Lənkəran komandasının daha bir hücumu. Qapıya zərbə və Mahnovski. Mərkəzə doğru getdi və sağ ayağı ilə qapıya qüvvətli zərbə. Konstantin Mahnovski bu epizodda etibarlı oynadı. Cəlalov bir futbolçu keçdi, ikincini də keçir. Xəzər Lənkəran hücumu təhlükəli alma bilər. Qapı qarşısında daha bir ötürmə və Mahnovski yerindədir bu dəfə. Cəfərov sürətli irəliyir. Cəfərov bir futbolçu keçdi. Elnur Cəfərov əlikə topa nəzarət edir. Cəfərovun qapıya zərbəsi və top qapıda az fərqlə aralı keçir. Şerif Suman. Cərimə meydançasında Rəvanın futbolçuları top gözləyirlər, ancaq Orxan Sadolu çıxışda yaxşı oynadı. Həsən Əliyev sol cəhəti oynayır, Şerif Suma qapı qarşısında daha bir ötürmə zərbə vurmaq lazımdır. Tural Qurbətov, amma çox gec qərar verdi. Ramazan Abbasovun zərbəsi top qapıdan aralı keçir. Sarı vərəqə ilə cəza alınır. Raid Əmir Quliyev cərimə zərbəsini yerinə yetirir, qapı qarşısında onun ötürməsi və top birbaşa qapıya gedir. Mahnovski və gol! Bir daha epizodun təkrarı sizə təqdim olunur. Qapı qarşısına ötürmə. Mahnovski top qapı dirəyinə dəyir və budur. Xəzər Lənkəran səfərdə üstünlüyə malikdir. Tonkara sağ cəhətdə Xəzər Lənkəran növbəti təhlükəli hücumunu izləyə bilər. Tonkara cərimə meydançası az qala daxil olacaqdı və qayda pozulmuşdumu? Yox, hakim görüşü davam etdirdi. Tural Qurbətov, Fərid Quliyev irəliyə ötürmə. Tural Qurbətov istiqamətlə, amma Tural Qurbətovdan öncə Xəzər Lənkəran müdafiəçisi yaxşı oynadı. Elvin Mirzəyev təhlükəni soğuşdura bildi. Tonkara iki futbolçunun stalla keçdi. Raid Əmir Quliyev oynayır, ancaq Lalayevdən kritik müdaxilə. Mahnovski. Orxan Lalayev 52 məqamda təhlükəni soğuşdura bildi. Buna baxmayaraq Lənkəran komandasının hücumu davam edir. Kazım Kazımlı. Elnur Cəfərov yenə də oyunu üzərinə götürdü. Elnur Cəfərov xeyli irəlilədi. Elnur Cəfərov amma ona qarşı kobudlu. Təbii ki, qayda pozuntusu var idi. Təbii ki, kobud oyun var idi bu episod. Əmir Quliyev. Raid Əmir Quliyevin qapıya zərbəsi, ancaq Mahnovski üçün bu topu tutmaq çətin olmadı. Fərid Quliyev topu qəbul etdi. Fərid Quliyev və qapıçı Orxan Sadıqlı yerindədir. Nicat Muxtarov qapı qarşısında daha bir ötürmə, top qapı üstündən keçir. Və belə ilk hakim oyunu başa vurur. Xəzər Lənkəran səfərdə Rəvanı minimal hesabla məğlub edir. 1-0 hesabı ilə Yunus Hüseynovun komandası çox vacib bir xal qazanır və bu qələbədən sonra Xəzər Lənkəran xalını artıq 12-yə çatdırır.